böyükdən kiçiyə hər kəs cərgə ilə azadlıq meydan ətrafında düzülüb, hərbi texnikanın və şəxsi heyətin keçəcəyi anı gözləyir. Bu anları izləməyə gələnlər arasında Bakı sakinləri də var, əcnəbilər də. Əcnəbi vətəndaşların Azərbaycan ordusu haqqında təəssüratlarına gəlincə, onlar Azərbaycana olan sevgisini bu cür etiraf edir. Ətraf çox gözəldir. Bu qədər texnikanı bir arada görmək başqa bir istidir. Bugün Azərbaycan ordusunun qüdrəti ilə tanış olduq. Bakı özü də möhtəşəm şəhərdir. Sizin hərbi qüdrətinizi görmək bizim gedəcəyimiz hər yerdə bu barədə danışmağımız üçün bir əsas oldu. Deyim ki, Bakıda olduğum müddətdə parad ən yadda qalan hadisə idi. We love Azərbaycan. Bugün azadlıq meydanında tam fərqli ab-hava yaşanır. Silahlı qüvvələrin yaranmasının 95 illiyi münasibəti ilə Azərbaycan Silahlı Qüvvələrinin 5000-dən çox şəxsi heyəti, 300-ə yaxın hərbi texnika və silah sistemi nümayiş olunur. Parad Silahlı Qüvvələrin bütün növ hərbi birləşmələrinin şəxsi heyətinin keçidi ilə başladı. Sonra hərbi texnika, hərbi dəniz qüvvələri və hərbi hava qüvvələri keçid etdi. Bu ilki parad həmçinin hərbi texnikaların say çoxluğu ilə də fərqlənirdi. Hərbi parada maraq insanlar arasında da olduqca böyükdür. Kimi bu anları öz mobil telefonu vasitəsilə yaddaşlara yazır. Eləsi də var ki, böyük maraqla Azadlıq meydanından texnikanın keçidini izləyir. Hərbi parada baxanlar ordumuzun qüdrətini öz gözləri ilə izləməkdən qürur hissi keçirirdi. Onlar bu mənzərə ilə fəxr edir, ölkənin və ordunun yenilməzliyinə bir daha güvənir və silahlı qüvvələrin istənilən vaxt döyüşə hazır olmasının sübutu kimi qiymətləndirirdi. Müasir texnika, gözəl ordu. İnşallah əqidəmiz də bir olar. Tezliklə torpaqlarımızı düşməndən azad edəyərik. Məncə hər şeyimiz var. Bir birliyimiz həmişə olsun. Hər şey yaxşı olacaq inşallah. Fəxr edirəm ki, Azərbaycanlıyam. Həqiqətən bizim ordumuz çox güclüdür. Mən inanıram ki, bu ordu ilə biz nəinki Qarabağa, hətta İrəvana qədər çata biləcəyik. Ordum var, yurdum var. Ordumuzun da qüdrəti göstərilir. Adam fərəh duyur. Adam ürək dağadır. İnanırıq ki, belə orduya sahib görüşü mütləq Qarabağ azad edir. Torpaqlarımızın hansı qayıtsın, arzu edirik ki, onların hamısı salamat yaşansınlar, qalsınlar. Başlarına bir tük əskik olmasın onlar. Uğurlu hesab edirəm hamısı bunların. İstəmirəm onların. Mübariz hələ unudulmayan bir oğlandır. Bax, belə tiklərimiz olmasın, bir də heç olmasın. Qeyd edək ki, paradda ilk dəfə nümayiş olan silah sistemləri arasında zenit raket kompleksləri, tanklar, pilotsuz uçuş aparatları, artilleriya sistemləri yer alıb. Xatırladaq ki, Azərbaycan Silahlı Qüvvələrinin 95 illiyinə həsr olunan parad müstəqillik dövründə keçirilən 4-cü hərbi paraddır. Əhməd Məmmədov, Şakir Qurbanov, Yurt Xəbər.